Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan'ın merkezi hakimiyetine asi olan silahlı separatçıların itkileriyle bağlı en müxtəlif məlumatlar dolaşır. Musavat.com bildirir ki, bəzi mənbələr 1000, bəziləri 500, bəziləri isə 2000 asi erməninin lokal antiterror tədbirləri nəticəsində neytrallaşdığını iddia edirlər. Separatçı xuntanın özünün deputatı Nella Grigoryan isə bugün həmin iddiaları yeniləyib. Onun yaydığı məlumata görə Azərbaycanın mərkəzi hakimiyyətinə qarşı döyüşən separatçı quldurların 300 nəfəri ölüb, 300-ə yaxını isə itkin düşüb. Say və hesablama davam edir.